Paytaxtın Nərimanov rayonunda quldurluq hadisəsi baş verib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə məlumat verilib. Bildirilib ki, naməlum şəxs sifariş verdiyi qızıl zinət əşyalarını kuryer qismində ünvana çatdıran zərər çəkənə bıçaqla xəsarət yetirib və məhsulu götürərək hadisə yerindən uzaqlaşıb. Nərimanov rayon polis idarəsinin 16-cı polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlə talama cinayətini törətməkdə şübhəli bilinən 36 yaşlı Mehman Maqsudov müəyyən olunaraq saxlanılıb. Onun üzərindən narkotik vasitə marixuana və psixotrop maddə metafetamin də aşkarlanıb. Mehman Maqsudovun quldurluq əməli təhlükəsizlik kameraları vasitəsilə də anbarın lentə alınıb. Şöbə əməkdaşlarının keçirdikləri digər tədbir nəticəsində isə paytaxt sakininin Vaz 2107 markalı avtomobilini qaçırmaqda şübhəli bilinən əvvəllər dəfələrlə məhkum olunmuş 32 yaşlı İbrahim Məmmədov da saxlanılıb. Qeyd edilib ki, İbrahim Məmmədov qaçırdığı avtomobillə qəza törətdikdən sonra hadisə yerindən uzaqlaşıb. Araşdırmalarla onun bir müddət əvvəl daha 2 nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanlarını və bir yük avtomobilinin akkumulyatorunu oğurladığı məlum olub.